saçlarımı yumuşam ve hazırım. Benim bile bir hörüğüm var. Çok uzun saçım. Bugün bunu derede çevirmeye gideceğim ve hayatımda ilk defa da bir derede edeceğim. Ona göre benim için çok maraqlıdır ve bunu çekmek istedim. İlk öncə Nikanın evinə getdim. Onu gözləyərkən Sphinx pişiyi ilə tanış oldum. O saçlarım çox eləndi, amma deyəsən mən bəyənmədim. Nika'la biraz kofe içdi, sonra onun studiyasına getdi və orada biraz vaxt keçirdi. O mənə əlində olan bütün dret növlərini göstərdi. Tüklər var məndə. Sənin saçına uyğun belə tüklər var məndə. Belə yamaq tükləri var. İstəsən öz köhnə dredlərimdən də səni yapışdıra bilərəm. Ну вот это каникалон, это suyunu tüklərdir. Bu da mənim köhnə dredlərim. Evdə də var, mənim nə qədər tüküm var orada burada. Elimi Bob Marley keçəlilim. Вот светлые такие есть. Wow. Sarı tüklər. Uzun seçimlərin ardından tam olaraq da bu dredlərə qərarı verdim. Bu Nika'nın köhnə dredləri idi. Ümumi fasilələrlə bir neçə saat davam elədi iş. Ve başka da bu. Bunu sokacağım hamısını bura. Bir dred olacak. Bunları da ayırdım. Bundan bir tane olacak. Ve buradan da bir tane olacak. Хорошо, дойти к тоже, которому Что мы сделали? 5 часов. Собрался где-то за Hələ alışmadığım üçün gedib gəlib dredlərə baxırdım. Biraz qəribə hiss idi, amma sonra rənglədim və saçlarıma uyğunlaşdı. Çox şəkər oldu.